Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə böyük şair və mütəfəkkir İmadəddin Nəsiminin yaradıcılığına həsr olunan Respublika üzrə məktəblilər arasında Nəsimi Poeziyası adlı bədii qiraət müsabiqəsi keçiriləcəkdir. Müsabiqə 2 turdan ibarətdir. Birinci mərhələnin fevral-mart aylarında, ikinci mərhələnin isə cari ilin aprel ayı ərzində Bakı şəhəri və 15 regional mərkəzi üzrə təşkil olunacağı bildirilir. Müsabiqənin final mərhələsi may ayında təşkil olunacaq. Mədəniyyət və Turizm Nazirliyinin müəyyən etdiyi münsiflər heyəti tərəfindən seçilən qaliblər xüsusi hədiyyələr və nazirliyin diplomları ilə təltif olunacaqlar.